Kylian Mbappeni heyətinə qatmağa hazırlaşan Realın əsas ulduzlarından Vinicius Junior top komandaların diqqət mərkəzindədir. İspanya mətbuatında yayılan xəbərə görə PSG Braziliyalı futbolçu üçün 200 milyon avro ödəməyə hazırdır. Ancaq bu məbləğ kral klubunu qane etmir. Real Vinicius'un transferindən 1 milyard avro qazanmaq niyyətindədir. Belə ki, 23 yaşlı Vingeri növbəti mövsümdə də heyətdə saxlamaq istəyən Madrid təmsilçisi yalnız fantastik təklif qarşılığında onunla vidalaşa bilər. Qeyd edək ki, Transfermarkt portalına əsasən dəyəri 150 milyon avro olan Vinicius, PSG ilə yanaşı Manchester United'in də maraq dairəsindədir. Xatırladaq ki, müqaviləsi 2027-ci ilə qədər olan futbolçu 2018-ci ildən Realın şərəfini qoruyur. Bütün yarışlarda 253 maçda 77 gol vuran oyunçu Los Blancos'la 2 dəfə İspanya çempionu olub. Bundan başqa, o Çempionlar Ligası, Klublar Arası Dünya Çempionatı, UEFA Super Kuboku, eləcə də İspanya Kuboku və Super Kubokunda qalib gəlib.